Bir dənə də, neçə dənədir? İki oğlu var. İki oğlu, iki nəvəniz var. Hə. Bəs qızdan nə var? İki qızın nəvə, bir oğul, bir qız, hə, bu qızımın. Amini də çağırırsan. Qohumdur. Bu qaynımın qızıdır. Qohum almış. Hə, qohum almış. Bu da bu təzə gəlin də Abdullahın yoldaşımın xalası nəvəsidir. Həm də qonşu. O gəlinim, sorğu salatsın. Hə. Da deyir də deyir qompucan. Mən bibi. Bəyimizin bibisi. Bəli, bəyimizin bibisi. Hə, Abdullah müəllimin bacısı. Bacısı, böyük bacısı. Allah ömür versin. Sağ ol, Allah köməyi olsun. Allah sizin də köməyiniz olsun. Oradan bura əziyyət çəkib, bizi yada salıb, gəlib bizim məclisimizi çəkir. Adınız nədir bibi? Hə? Adınız nədir bibi? Mənim adım Balansa. Balanisə. Balanisə. Maraqlı adınız var. Balanisə. Neçə baldızınız var? İki baldızım var. Biri balaca, bəlkə də sizi qarşılamağa getmişdi. Bir də bu. Ciblərinizdə nə var bibi? Cibim bombaş, pulum yoxdur. Qırqızıl, konfet, heç nə yoxdur. Var, açmıyorum. Kız almadım. Ne, neyirim? İnden böyle kız olamadım. Ne yaşınız var közde böyle değil? 56. Hiç de koca değiliz. Hele yok. Koca Herstad'dan sonra. Neve var? Nevem yok. Sen bir oğlum var. 23 yaş var. Hele evlendirmemişim. Öğlendirenden biz ve kardeşlerim size getirir. İnşallah. İnşallah. Allah. Sün köpeğiniz olsun. Sağ olun. Bunlar idi hə nəvələriniz, bu, sizinkilər. Bu oğlumun, bu qızımın. Qızımın bir uşağı hələ çöldür. Hə. Qızınızın bir qızı var, oğlunuzun da iki oğlu var. Hə. Allah saxlasın. Bu qız kimdir bəs? Amin. O bacımın nəvəsi. Amin dedilər, atası ilə gələcək. Hə, yaxşı. Adın nədir qız? Seyid Bahar. Seyid Bahar. Seyid Bahar, nə qış yadları var bu kənddə? O baharda olub. Noruz bayramında olub, ona görə bahar qoydular adı. Babası da. Gəlin sandıq gətirməyib? Yox. Sizdə var adətdə sandıq. Özünüzün sandığınızı. Qarışıqlıqdadır. Yox, qarışıqlığı da göstərməli olmaz. Sizin içində nəsə var? Yox, elə bir şey yox. Yəni köhnədən qaynananızdan nəsə qalıb sizə xatirə, qırqızıldan? Qaynanamdan? Ananızdan, qaynanadan, nə bilim, nənədən, babadan? Var, elə bir şey, ortalıqda yoxdur. Qədimi qızıllarınız yoxdur? Yox. O qədimidir. Hə, qədimidir. O da böyük oğlumda. Baxım sırğana. Qəşəng sırğadır. Bu nədir? Kim verir bunu? O qaynanam, balaca qaynım var. Mum mamasına da. O düzəltdirmişdi. Zərgərdə düzəltdirmişdi Bakıda. Hiss olunur ki, yaşı çoxdur sırğanın. Adı nə idi sən? 26 yaşım var. Ola bilsin ki, 27-28-də o sırğan yaşı olar. Bu da sizin bir oğlunuz. Hoş gelmişsiniz. Yani de hemşe toylarda olasınız. Ya kardeşime de hoşbaxtlığı arzu edilirim. Koşa karşısına oğullu kızlı olsun. Amin. Amin. Sen neçə yaşın var? 29. Adın nedir? Kamran. Sizde böyle maraqlı adet ənənə var da saatlinin özüne məxsus. Yoxsa standart hamı Səlyanda necə sizde böyle? Valla bilmiyorum. Səlyan toylarına hiç gitmemişim. Sizin hansı bir toyunuz var ki fərqlənsin başqa zonalarla? Bizdə bu mixsetlər bizdən, mixseti tükürüb onlarla bir kətdir, bir ki. Onlarda biraz fərqlənmə var. Onlarda məsələn gəlmiş başqa cür gətirirlər. Onu bilirəm, mən bu kənddə olmuşam, mən bu kənddə Asqa tüklərinin toylarını çəkmişəm. Onlarda tam fərqli olur. Sizdə də elə bir fərqli adət var yoxsa? Fərqli adətimiz yoxdur. Elə paşdı. Çox eyni keçir. Prosta gəlin gətmək, onlar biraz başqa cür gətirir, həm gəlin gətirir. Onları yox, sizdən söhbət. Yox, elə bizdə də elə eyindir, elə türklərlə çox fərqi yoxdur, biraz elə. Mən dedim, yəqin onlarla qonşu olarsınız, qonşusuz demək olar ki, onların hansısa bir adətlərini öz... Bizim toyda çox olacaq onlardan. Yallı gecəklər. Gedər, gedər, uşaqlar ola bilsin, gedərlər. Yallı gedirlər. Aşaqlarda yallı gedirlər, bizdə ancaq elə adi... Oyunda Yanış Kərəmzad bizdə o motorlarda yallı. Safa gəlmisən. Əyğun çərgəli olsun. Bu kəndə gələsən, gedəsən qızım.
Allah hoşbaxt eləsin. Gəlin. Bizə bax da ver eləsin. Mənə bir siz nə dedilər? Dedilər ki, bu kənddə nə baş verir, nənəmiz bilir hamısını. Belə sinəsi doludur nənəmizin. Pis sözlə doludur. Yaxşı, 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 yaxşı. Qızım, deyərən deyirdik dana, aldıq sona. Qaldandan yana yana. Ay qız anası, ha, bələ. Yazıqsa. Ha, ha. Elə deyərlər də nə? Nənəmizin adı. Mənim adım, hamı bilər, dəxsanlardadır. Soraya. Pambıq dərən Suraya. Hə, canım. Belə heştad kızım. Maşallah. Maşallah gün olsun. Nəvə nəticə var? Varım da Allahın öy avada. Hər qobusu da gözləyirəm kızım. Neçədə nədir nəvə nəticə? 20 dənə nəvəm var, 22 dənə nəticəm. Maşallah. Maşallah gün olsun. Hamısını tanıyırsınız. Hamısını da sən nəşə? Bir atları ilə bilirsiniz. Hamısını tanıyırım. Və neçə uşağınız var idi? Mən. Olan 9 olub. İkisi sağ olsun, göndərmişəm orada torpaq şöbəsidir. Torpaq şöbəsidir orada, qəbrəsindir. 7-si durur kızım. Neçəsi qız, neçəsi oğlan? 3 qızı, 4 oğlan. Allah ömür versin. Allah olmayanların hamısına qismət eləsin bala. Amin inşallah. Nənə, özünüz necə getmişsiniz ərə? Ha, necə getmişəm? Bu kənddə qalansınız. Məktəbdən qoşulub qaçmışam. Neçə yaşınız var idi? Valla, nə yapardılar? Direktor. Ərzə verdi ki, bu məktəbdən qoşulub qaçıb bir qız. Ha? Getdim özüm dedim ki, özüm gəlmişəm. Adamını tutmasınlar dimini. Dedim özüm gəlmişəm. Ancaq valla bir tərəf baxanda bilirdim istəyirmək ha. Ancaq deyirdim gedməyəcəm. Gedməyəcəm. Hə, sən sağ olun. Neçənci sinif oxuyursunuz? 5-də. Biraz böyüdüm də, elə bir müharibə dövrü olub qızım. Məktəbə gedilməyib, eşidirsən. Geçəlmişik, müəllim olmayayım. Neçə yaşınız var idi onda? Mən 18 yaş verdilər kızım. Güclə götürdük, sizə apardı. Hə, götdü qaçdı, bala. Gedəndən sonra nağan tutturacaq idim, bala. Nə alacaq idi onu sonra? Məlməyəcək idi nağan. Söz gəlişin deyirəm, nə kızım? Hə, işdimi başı adım, bala. Sonradan ama sevdiniz. Hə, sonra. Gedəndən sonra sevirsən, hə, bala. Sizin biraz nazqoz eləyirsən. Çiftə deyirsən ki, hə, nəşə, dadla, tarla, onunla beləncə tarla çalırlar, işə dadıyla oynayır. Zurnin, zurnin, hə. Hə, hə, toy elətirək. Siz verdim ama gel. Verdilər də, biraz verdilər, hə. Ben neçə vaxt küsülü qaldınız? Ananızın. Nəmə, bir il. Bir il. Bir ildən sonra danışdım. Qızıl verdilər sizə? Qızıl, biraz verdilər də. Adətləri ilə indiki adətlərimiz fərqlənir toyda. Hə, hə. Məsələn. İndi yaxşı deyirdi bala. Allah bu, varı, bu dünyamızı, bu cavanlar nənə almasın bala. Görsünlər, nəvə, nəticə yiyəsi olsunlar bala. Hamı, mən ki, məsələn, mən indi yoldaşım yoxdur bala. Allah mən yolu, məsələn, zürriyyət deyir, deyirəm. Ona nəvə, nəticə deyir. O adıqara deyirəm ki, mən kimi olsunlar bala. Ancaq ailəsi ölməsin, heç kəsin alır. Allah, bu davəndə alır. Sən sağlığın, gözəlliyin. Bəyək qəşəb bir dəyişmə dediniz, ha? Öz yoldaşınızla qəşən dəyişmişdiniz təzə-təzə. O bir dənə deyində. Dağ başında mığmığa. Dırmıq gətir, dırmıqla. Mən şey verməzlər, uzun burun kördüğa. Papırızın ay qız qəşəngi var. Çəkinməkə qəşəngi var. Çoxdur ay qız, naz eləməz. Səndən də qəşəngi var. Ondan sonra nə dedi? Ondan sonra yapıştığım birimizde cancıgar olduk. Cancıgar olduk sonra. Ha? Maraqlı değişmeniz olur. Dedi de, ikisini de dedi. Keçmişin de var, açıkçası dedi. Bu uşaqların arasında nəvəniz var, nəticə nəvə? Bu, nəvəsi var, bir o gedəm. Hə, hə, ən balaca. Kanis filmin bu da, kanis filmin. O gəlini, bu da kızımdır, nəvəmdir. Öz adımı ona qoymuşam ki, mən öləndən sonra mən adımı, sən yaşa. Bu ana, bu ana, aydın eləmək olur. Hə, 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 o da həmən onun qardaşı. Bir bacı, bir qardaş. Ana bala, ikisində dəyişik çalarsan, bilməzsən ana hansı bala. Hə, istiqanı ləmbəyə qoy, ay gəlin, nəlbəkiyədə. Öyləki dili yerə qoy, ay gəlin. Cəqqayın onun gələ parmada bu dili yox, qalsın öyüdə. Eşdür. Yenə deyirəm, xoş gəlmişsiniz. Allah sizə ömrü versin. O
bu kadar uzak yoldan gelmişsiniz. Size, sizin şirkete bir minnettarımı bildiririm. Allah razı olsun. Ha, oğlumu tebrik ederim, Semid'i tebrik ederim. Onlar mehriban olsun. Uzun ömür, can sağlığı. Nevel netice olsunlar. Hoşbaxt olsunlar. Baxtəvər olsunlar, oğullu kızlı olsunlar. Ne yaxşıdır Allah ondan kismet eləsin. Kardeşimi təbrik edirəm, xoşbaxt olsun, qoşa qarsınlar. Oğullu qızlı olsunlar. Allah bizi birbirimizə mehriban eləsin, çox görməsin bizi. Gəldi çatdıq gəl qız evinə. Qonşudur, 200 metr yaxınlığı var. Necəsiz? Allah xeyir versin. Nə gözəl gəlindi. Xoş gəlmiş. Anasısınız siz deyə. Necəsiz ana? Sağ ol, çox sağ ol. Adətdəndir ki, oğlan evi qız evinə gələndə can, qız evinə gələndə ana gəlmir, qaynata gəlir. Gedə bir gəlinimizlə də salamlaşaq. Necəsən? Yaxşıyam, sağ ol. Nə gözəlsən. Adın nədir? Asude. Asude. Allah xoşbəxt eləsin. Elə bir dənə qızınız var? Bəli, bir dənədir. Oğlunuz var? Hə, o da bir dənədir. Evləndirmisiniz? Hə, evləndirmişik. Uzağa getmirik, buradan buradır. Gör, darıxan kimi gedirsiniz buradan. Mən elə bir dəm uzaqdır. Sən demə, hə, yaxınlıqda yaşayırlar. Sizin nəvədən? Mən doğulum inşallah. Hə. Allah saxlasın. İnşallah qızınızdan görəsiniz. Allah xoşbəxt eləsin. Yarayandan olsun inşallah. Sütunu verirlər sizə. İndi verirlər yoxsa toydan qabaq? İndi. İndi verəcəklər. Süt pulu. Süt pulu. Sərf eləmir ha sizə. Sərf eləməyən şeylərə deyirlər bizdə dəbdir. Dəbdir, hər şeydə. Dəbdir. Siz nə olursunuz gəlinimizin? Bibisi. Can bibi. Allah xoşbəxt eləsin. Allah başa çıxanına eləsin. Amin. Bibi nə verdi gəlinimizin? Könlü nə istəsə. İndi bizim cehiz oradadır. Nə bil, burada sənə göstərim, anam bacım. Orada verdiklərimizdən var sizin. Nə vermişsiniz? Verdiklərimiz oradadır. Xalçası. Xalçası, can. Can, gövürlə. Allah sizə də xoşbəxt eləsin. Sizə. Çox sağ olun. Oğlan evi verib ponçaları. Hamısını oğlan evi verib ponçaları. Olar oğlan evinin. Oy qız evi pişirib. Mı oğlan evi hazırlayıb bəyən qabağınıza. Onlar da ya. Danışdı da. O da qardaşını yoldaşıdır. O biləyi daha. Gəl burada gəlmişin kosmetikası. Burada da kosmetikasıdır. Burada da 3 xonça kosmetikası var. Yox, hətta biri də oradadır, 4 xonçası. Nabat xonça, kəllə qənd. Neçə kəllə qənd var? 3 dənə qoyublar, 3 dənə. Anam, bacım qız gəlir. Əli, ağı qız gəlir. 7 oğul istələ, bircənə qız gəlir. İndi bağla. Bağla. Güzel dünya sizin ilə gözəldi. Sizi gördük, əhvalımız düzəldi. Güzel dünya sizin ilə gözəldi. Sizi gördük, əhvalımız düzəldi. Bu məhəbbət dünyadan da əzəldi. Süt pulu deyirlər, verirlər gəlinə, anasına. Dedilər, adətdəndir ki, süt pulu versinlər. Anasını. Anasına verim, anası mən deyirəm. Xoşbəxt olsunlar. Qoşa qarısınlar. Xoşbəxt olsunlar. Ay. Allah başa çıxanı eləsin. Bir dənə qızı, bir oğlu var. Allah xoşbəxt eləsin.
bütün subaylarımıza göstersin.